Bu qardır. Əriməmiş qalıb burada. Altdan xırda-xırda əriyir. Qarşıdan görünəcək su axır gölə doğru. Bu da göl. Qotur nohur deyirlər bu gölə. Qarşıda bir dənə də kiçik gölməçə var. Su olanda o da dolur. İki dənə yanaşı nohurlar. Qarşıdakı dağın ətəyində Qaraçayın dərəsidir. Lap başlanğıc hissəsi. Demək olar ki, başlanğıc hissəsidir. Bu göldən görünən istiqamətdə də digər iki göl var, göy nohurlar. İndi birazdan orada hərəkət edəcəyik.